Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 5 yoluna məktəbə yaxın, mərkəzi yola yaxın belə bir 3 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Balaca həyəti var. Yəni kombi aparatı qoyulub. Biz daxil olduq evin içərisinə. Bura həm mətbəxdir, həm evdir. Qubçalı 3 otaqlıdır. Gördüyünüz kimi döşəməsi taxtadır. Kombisi qoyulub. Kombi sistemləri hamısı qoyulub. Bura sanitar qoşağıdır. Yəni bütün aksesuarlar qoyulub. 2 mərtəbəli 3 otaqlı evdir. Biz qalxırıq ikinci mərtəbəyə. Dediyim kimi qubçalıdır. Bura bir yataq otağıdır. Pəncərənin qabağını heç bir maneə kəsmir. Bu da ikinci yataq otağıdır. Yəni 7 ildir evin yiyəsi xarici yaşadığı üçün, yəni evdə yaşayış yoxdur. Dediyim kimi qubçalıdır. Start qiyməti 73 min manatdır, cüzi endirim olacaq.